Herkese salam. Bugünkü videomuzda biz bədən dilindən danışacağıq və bədən dilində əsasən əllərin, hərəkətlərinin mənalarından danışacağıq. Çıxışıma çox məşhur bir ifadə ilə başlamaq istəyirəm. Ünsiyyətdə ən önəmli ünsür deyilənləri eşidə bilməkdir. İlk olaraq salamlaşmadan başlayaq. Əgər iki insan salamlaşırsa və onlar salamlaşdığı an bir-birlərinə toxunursa və yaxud da salamlaşdığın ikinci əli ilə əllərini bağlayırsa, bu dostluq, səmimiyyət və qardaşlıq ifadəsini verir. Ünsiyyət zamanı bəylə xanımın görüş vaxtı ilk olaraq etik qaydalara əsasən xanımın əl uzatması daha məqsədə uyğun sayılır. Əllərin bu vəziyyətdə olması, cibdə bu vəziyyətdə saxlanması, insanın özünün biraz aşağı özgüvənli olması, həyəcanlı olmasını, rahatsız olmasını bildirir. Əgər əllərimiz tamamilə cibdə, yalnız baş barmağımız çöldə qalırsa, bu bizim özümüzə inanlı olduğumuzu, işimizə hakim olduğumuzu göstərir və rahat olduğumuzu ifadə edir. Bu cür hərəkətlərə biz ən çox həkimlərdə rast gəlirik və yaxud da çıxış edən rəhbər şəxslərdə rast gəlirik ki, onlar özlərini rahat ifadə etmək üçün bədən dilləri vasitəsilə əllərini bu cür ciblərinə qoyurlar. Əllərin cibdə olması bizim çox narahat olduğumuzu, çox həyəcanlı olduğumuzu göstərə bilər. Çalışaq rəsmi görüşlərdə, müsahibələrdə, ciddi ortamlarda əllərimizi cibimizdə saxlamayaq. Auditoriya önündə çıxış zamanı həyəcanımızı bəlli etməmək üçün əl hərəkətlərimizdə necə istifadə edə bilərik? Ən çox istifadə edilən metod barmaqlarımızı bir-birinə birləşdirərək baş barmağı digər barmaqlardan aralı şəkildə tutmamız bizim mövzuya hakim olmamızı, rahat olmamızı, ünsiyyətə açıq olduğumuzu göstərir.